Əfrin savaşında itkilərimizin sayının artır olmasında bu satqın hərbçilərinin rolu olub. Amma istindad bitməmiş, onların hamısında satqın demək olmaz. Düşmana daha öncədə məlumat çıxatanlar olmuşdu. Onların günahı odulunsa, ən sərt cəza verilməlidir. Əzəm Vətənlər üzrə Cəfərov bu sözləri 8 may 2017-ci ildə deyib müxtalif kanallara ictimaiyyətin hazırlanmasında fəaliyyət iştirak eliyibdi. Təmsisi 5 gün davam edən istintaq nəticəsində məlum olmadan Üzeyir Cəfərov güya ki 2016-cı ildə məğlubiyyətimizin səbəplərini həmin vaxt həbs olunan işkənçiyə məruz qalan əsgər və zabitlərimizin üzərinə atmaqla faktiki olaraq 2017-ci ilin may ayında müzəffər Azərbaycan oğucunun əsgər və zabitlərinə işkəncə verilməsinin, vəhşi cətin öldürülməsinin əsaslandırılmasında fəal iştirak Elian Üzeyir Cəfərov, Əsən Vətənlər, İlam İsmail və onları diyenmədan reklam eləyən o zamandan etibarən iştirak edən hər bir ekspert, Mısriyan və bunların bu sersəm fikirlərini cəmiyyətə yayan moderator Az saytının rəhbərliyi ilə bir yığıd olublar. Bular bir komanda kimi uzun müddət fəaliyyət göstərirlər. Mənim müşahidələrim bunu göstərir ki, bu adamlar əvvəlcədən Gəstlə və bilə bilə xalqımıza düşmən qüvvələrin təbliğatına aparıblar. Və bunlar hamısı törədikləri əməllərə görə cavab verməlidirlər.